Hər kəsə salamlayırıq. Bu günlərim Almaniyanın Gelsenkirchen şəhərindəyik. Burada bütün dövlətlərin eski, yəni köhnə tarixlərini sərgiləyirlər. Biz də bu günləri öz firmamızla köhnə, eski Osmanlı tarixini sərgiləyirik. Osmanlıya aid olan paxlavaları göstəririk. Sultanla keçmişdə nasıl geyinib, nə geyiniblər, necə yaşayıblar, necə hərəkət ediblər, bunlar qeyd olunur. Biz həmçinin burada daha keçmiş qədim aid olduğu üçün Azərbaycan da, yəni Azərbaycan, Türkiyə daha keçmişdə mələ bərabər olduğu üçün bərabər nümayiş etdiririk burada. Bizdən əlavə digər dövlətlər də öz tarixlərini göstərir. Almanlar öz köhnə tarixlərini qeyd edirlər. Bizim bulunduğumuz yer Gelsenkirchen Horst'dur. Horst Schloss, onsa burası tarixi bir qaladır nümunə olaraq. Burada da göstərdiyimiz bütün köhnə tariximiz olan Osmanlı, Azərbaycan tarixinə olan, tarixinə aid olan paxlavalardır. Yəni bir yer var mı, hər hansı bir yer o şeyi qaldırmaq işə qaldıra bilmək üçün? Bunu qaldırdır oradan nəsə edəcəksən? Ben konsulluğa müraciət edirəm. Yəni bu evə işdən keçmədən yəni 2 gün orada dururam, sonra işə gedirəm. Nazəndə sevgilim yadıma düşdü. Hər anın baxdığına bir gözəl düşər. Sensiz dağ düşüne çıktım bu sefer. Öttü kumru kimi gür saçlarıma bahar küləyi nazəmdə sevgilim yadıma düşdü hər anın baxdığına bir gözəl düşər sən də təkcə saçlarıma bahar küləyi nazəmdə sevgilim yadıma düşdüm.